Hər vaxtınız xeyir mənim Instagram sevən izləyicilərim. Siz InstaNews verilişinə baxırsınız. Instagramda baş verən bütün yeniliklərlə sizi mən, Sabina, tanış edəcəm. Düşündüm ki, ilk InstaNews-um pozitiv və gülməli olsun. Bunda isə mənə kömək eləyən ifaçı Roza Zərgərli oldu. Onun Atəş mahnısı yəqin hər kəsin yadındadır. Amma əminəm ki, bu mahnını hələ belə təqdimatda görməmişsiniz. Gecələrdə atəş, ürəyimdə atəş, gözlərimdə atəş, durmalıyam mən. Bir dənə atəş, ürəyimdə atəş, gözlərimdə atəş. Bir dənə atəş, ürəyimə atəş. Obraz, ifa, rəqs quruluşu, əsl performans. Gecələrdə atəş, ürəyimdə atəş, gözlərimdə atəş. Bütün bunları Roza xanım üçün təşkil edən Ceyhun Məmmədov oldu. İfa üçün yaman bəyənib, bravo və ardı gəlsin yazdı. Mən də onunla həmrəyim. Növbəti videonu gözləyərək ürəyimi göndərdim. Növbəti xəbərim qeyri-ordinal olacaq. Çünki qeyri-adi insandan gələcək. Yəqin başa düşdünüz, bəli, bu Raufdur. Lakin bu dəfə mənfi münasibətdən danışmayacağım. O, followerlərinə yeni işini təqdim elədi. Özünə sadiq olaraq, qeyri-adi və kreativ tərzdə. Rauf'un aktorluq bacarığına heyranım. Bir baxın, o necə ciddi simadan qəflətən rəqs eləməyi başlayır. Dərisov görüntülərin altında ifaçı gec-tez hazır olmaq üzrədir yazdı. Ritimdən də başa düşdüm ki, rəqs meydançaları partlayacaq. Hələli isə ürəyimi göndərdim. Gec-tez bunu eləməliydim axı. Növbəti xəbərim prodüserdən olacaq. Özü də elə-belə prodüserdən yox ha. Artıq fəxri fərman daşıyan bir insandan. Söhbət özünü Mr. adlandıran insandan gedir. Əlbəttə, bu Mr. Tolikdir. Keçək əsas məsələ, o Dağıstanın əməkdar və mədəniyyət işçisi adına layiq görüldü. Subutunu isə tələsdi və öz Instagram səhifəsində paylaşdı. Və bununla əlbəttə təbrik silsiləsinə start verdi. Natavan Həbibi, Fatimə Fətəli, Ayan Babakişiva, Elnur Elton və Abdülxalik ona öz təbrik sözlərini yazdı. Təbriklərə qoşulub ürəyimi titullu prodüsera göndərdim. Xanımların qardirobu paltardan aşıb daşsa da, lakin bu da bizə nədənsə azlıq eləyir. Axı necə edək ki, yalnız lazımlı əşyalara sahib olaq. Bunda mənim həmkarım və əlbəttə fashion look verilişinin aparıcısı İnara köməyimə çatar. Hər xanımın qardirobunda bu il hansı əşyalar olmalıdır? Bu suala bugün cavab verəcəm və hətta sizə bu əşyaları göstərəcəm. Başlayalım. Həmin görüntüləri sizə elə-belə təqdim eləmədim. Bu dəfə Fashion Look verilişində İnara məhz dəbdə olan ən lazımlı əşyalardan söz açdı. Verilişi qaçırmışsınızsa mütləq və mütləq My Video vasitəsilə təkrar izləyin. Faydalı məsləhətlərə görə ürəyimi Fashion Look qazandı. Bugünlük bu qədər. Siz InstaNews verilişinə baxırdınız. Instagramda baş verənləri qaçırmaq istəmirsinizsə, o zaman bizi qaçırmayın. Hələlik! We'll be right back.